Mən Vüqar müəllim çox sevirəm sizi, ailənizi. Alma çox aktivdir bu dönəmlərdə. Alma ümumiyyətlə mən görürəm ki, canlı açır hər zaman Instagramında və bir layihə də eləmişdi Muğam ifaçıları estrada yönümlü bir Ha və mən bilirsən ki səni nə qədər çox sevirəm və səsinin də heyranıyam və ona görə də sənin bu aktivliyin, fəallığın məni çox sevindirdi. Həqiqətən də. Də gör kimin qızısan, bənətər olmalıdır. Elə deyil bu görmə. Siz necəsiz? Evdə darıxmırsınız? Sağ ol. Bütün tamaşaçıları salamlayıram. Və Zahar da bizim əzizimiz Batıvən siması həm burada canını fəda edir. Həkimlərimiz, polislərimizi Allah qorusun və televiziya işçilərimizi də. Bəli. Biz evdə oturmuşuq, cənab prezident bizi qorudu. Mehriban xanımın o gündə sən bizi qoşan dedin. O məktubu bizi çox səmimi köyrətdi. Azərbaycan hakimiyyəti önə düşdüyünə görə şükür ki, az itki var bizdə. O dövlətimizin apardığı, o da bizi üçün çalışır. Bu, bizə verdiyi Allahın əmanətidir. Biz özümüzü qorumasaq, gələcək nəslimizi qorumuruq. Bəşəriyyətə xəyanət edirik, evdə qalaq. Amma evdə qalanda da... Xalqa xəyanət edirik həm də. Bəli, Allahın verdiyi əmanəti qorumaq. Mələkə xanım demiş ki, aktorlarımız, müğənilərimiz, şair yazsın, fərqi yox. Bu efirdə bu həkimlərimiz gəlməsə, biz evdə nəyə baxaq, nə qədər filmə baxmaq olar? Bəli. Şübhəsiz evdə, məsələn, nə qədər olsa bükar qalmırıq. Akademiyanın rəhbərliyi, məsələn, onun əsrətin ensiklopediyasını hazırlamışıq. Cənab Prezident Mirzə Cəlilin 150 yubileyini. Nə gözəl. İndi onu İsa Məhəbib bəylə zəng vermişik, Vüqar evdə otur, onu oxu. İşə çıxanda hazır ver. Məsələn, rəhbərlik bizə tapşırıqlar verir. Nə gözəl. Elə bu karantin günlərdə bizim ailədə 4 kitab çıxıb. Biri şöbəmizin kitabıdır, biri romanın təkrar nəsir, anasının da 2 kitabı çıxıb, biri Qarabağ ədəbi mühiti. Yəni yazıçının evində kitab çıxır, indi karantin rejimində evindən nə qədər uşaq çıxanlar olacaq. Amma kitab qalıb qarajda da, yox, bir dənə nəyə gəlirəm ki, zahur həmişə kitabım təqdim olunardı, indi qalıb qarajda. İnşallah gözləyirik ki, karantin qutarsın. Niyə gətirərdiniz burada təqdim edərdik? Bayaq Zahar'ın, bu fikrimə gəlmək, bayaq Zahar'ın bir sözünü deyirəm, Məlikə xan. O deyir ki, cəhvə bölgəsində, vətən müharibəsi dövründə. Bəli. Məsələn, bizim Leyla Bədir bəyli xalq artisti, Allah rəhmət eləsin. Əliyağa Vahid böyük şairimiz, əsəri xalq artisti Bülbül. Onlar cəhvə bölgəsində mütəmadi olaraq əsgərləri ruhlandırırdılar. Cəhvə bölgəsindəki çıxışlarına görə almışdır. Yəni bu dönəmdə ona görə də elə sənət adamlarına da təşəkkür düşür ki, insanları ruhdan düşməyə qoymurlar, canlı yayımlar açırlar. Düzdəyə canlarını məsələn... Əlbəttə, əlbəttə. Azərbaycan polisi. Bəli, bəli, bəli. Valla, mən dünən işdən gedəndə mənim ürəyim ağrıdı, doğrudan da. Belə pis başa düşməyini, nə mənada? Bax, o küləkli havada adam qaçır evinə geçsin, amma polis səhərdən axşama qədər o küçədə dayanıb ki, karantin rejimini pozanları cərmələyəcəklər, onları saxlayacaqlar. Bilirsiniz, bu cərmə kimdənsə pul yığmaq məqsədi ilə deyil, otur evində cərmələnmə. Yəni, bugün biz məntiqlə başa düşməliyik ki, əgər İş yerləri dediyimiz yerlərin hamısı bütün dünyada qapalıdırsa, adam evindən çıxıb hara gedir məntiqlə? Hara gedirsən? Nəyin dalınca gedirsən? Nə işin dalınca gedəcəksən? Yəni ki, söhbət bundan gedir. Fidan xanım da canlıya qoşaq. İnsan özünü istəməlidir, sonra başqasına hürmət eləməyə bacarmalıdır. Siz əzizlərim, özünüzə hürmət eləyin, özünüzü istəyin, qırağa çıxmayın ki, başqalarına da sonra keçirdə biləcəksiniz. Xəstəlik tutandan sonra, bir şey olandan sonra tək özünüzü yox, neçə insanları xəstəliyə... Allah imtihan elədi də bizim. Bəli,